sahildə görüşək bir yay axşamı. Qoy bir dəniz olsun, bir də sənlə mən. Qoy yoxa çevrilsin bizim üçün hamı. Gecəmiz uzansın, bitmək bilmədən. O dəniz gözündə əriyim, itin. Qoy gözlərim mənim dənizim olsun. Dənizdə qərq olsun sənə həsrətim. O gecə qoy dəniz tək bizim olsun. İlıq meh darasın gür saçlarını. İsti qumda qoşa qalsın izimiz. Gözündən oxuyum duyğularını. Danışmayaq, susaq o gün ikimiz. Ləpələr diz çöksün ayağımızda. Dəniz küləyinə qarşı dayanaq. Dalğalar uyusun qucağımızda. Dənizlə bir yerdə yatıb uyanaq. Biraz yağış yağsın qoyunların narın. İslanaq yağışdan heç qorunmadan. Duzlu öpüşü də şirinmiş yarın. Öpüm dudağından yağış yumadan. Yosun tutmuş qayalara söykənək. Dənizi yorğan tək çək üstümüzə. Gəl, yağışdan qaçaq, suda gizlənək. Üşüsək, qızınaq öz üstümüzə. Sahildə görüşdük, bir yay axşamı. Bir dəniz var idi, bir də sən də mən. Yoxa çevrilmişdi bizim üçün hamı. Rəhimli, sürəydi rüyan bitmədən. Rəhimli, sürəydi rüyan bitmədən.